Gəncənin məktəblərində Zəfər günü ilə bağlı keçirilən yarışlarda qalib gələn şagirdlərin mükafatlandırılması ilə bağlı tədbir keçirilib. Əvvəlcə qonaqlar məktəblilərin 44 günlük vətən müharibəsinə əsr edilən rəsm sərgisinə baxış keçiriblər. 40-a yaxın əsər nümayiş edilib. Ardınca Zəfər günü ilə bağlı keçirilən rəsm, inşa, şeir və mahnı müsabiqələri, Gəncənin şəhid müəllimlərinin xatirəsinə keçirilən olimpiadalar, idman və intellektual yarışların qalibləri mükafatlandırılıblar. Qaliblərə fəxri fərman və xatirə hədiyyələri verilib. Şəhid olan müəllimlərin ailələri və qazilər də diqqətdən kənarda qalmayıb. Tədbirin bədii hissəsində şagirdlərin rəqslərinə tamaşa edilib, şeirləri dinlənilib. Mən tarix üzrə keçirilən olimpiadada 2-ci yer tutmuşam. İnşallah daha böyük yerlərə çatacağam. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Keçirilən musiqi yarışmasında 1-ci yer tutdum. Bunu təşkil edənlərə öz təşəkkürümü bildirirəm. İnşallah daha böyük zirvələri fəth etmək edəcəm və buna da inanıram. Allah bütün şəhidlərə rəhmət eləsin. Burada həmin şagirdlərin müxtəlif dövlət rəsmiləri tərəfindən mükafatlandırılması hesab edirəm ki, həqiqətən digər şagirdlər üçün də yaxşı bir stimul olacaqdır.